Çox vaxt ingilis dilini öyrənənlər, hətta müəllimləri, hətta dil daşıyıcıları tərəfindən because of la due to çox səhv salınır. Biz hər ikisini səbəbi göstərmək üçün istifadə edirik. Çünki deməkdir də, üçün deməkdir, düzdür. Ona görə istifadə edirik. Mənaları düzdür, eynidir. Sadəcə onların strukturlarında çox böyük fərq var. Birincisi because of adverb-dir, yəni zərfdir. Duty isə bir mürəkkəb sözönüdür. İkincisi isə sifət sayılır və sifət ismi izah edir, ismi dəyişir. Dəyişir deyəndə ki, onu describe edir də, shape-ini, color-sini onu izah edir. Because of isə, yəni hər hansı bir zərf isə feili izah edir. Düzdür? Və bu baxımdan siz görə bilərsiniz ki, biz hər ikisindən sonra noun, yəni isimlər işlətmişik. Bu çox təbiidir. Çünki hər ikisindən sonra düzgün strukturda noun, isim işlənir. Lakin baxsaq, görəcəyik ki, because of-dan əvvəl feil işlənib, due to-dan əvvəl isə isim işlənib. Texniki olaraq because of-la due to-nu qarışdırıb işlədirlər. Bu texniki düzdür. Amma bu o demək deyil ki, siz buna qrammatik cəhətdən düz işlədirsiniz. Xeyr. Qrammatikada bu əslində çox böyük bir səhv sayılır və çox uşaqlar writing yazanda, esseylər yazanda bu səhvi buraxırlar. Lakin bilmək lazımdır ki, və əlbəttə ki, examinerda yoxlayan insan, xüsusilə IELTS-də bunu bal kimi çıxır uşaqlardan. Bunu bilmək lazımdır ki, biz because of-dan əvvəl feil işlədəcəyik, due to-dan əvvəl isə isim işlədəcəyik. Gəlin baxaq, Z deyir ki, "The delay was due to the snowstorm." Gecikmə, delay, nədir gecikmə? İsimdir, düzdür, heç bir hərəkət, feillə bağlı heç nə yoxdur. Gecikmə, snowstorm-a görə idi, qar uçqununa, yəni qar uçqununa görə gecikmə oldu. Gecikmə ona görə idi. Səbəbi due to ilə verdik. Deməli, isim və isimdir. İkinci cümləmizə baxaq. The mistake was due to the inexperience. Səhv. Səriştəsizliyə görə idi, təcrübəsizliyə görə idi. Yenə səhv, isim, due to, isim. Yəni, due to iki ismin arasında qalır. Amma baxın gördünüz, mistakes, isim, due to, isim. Bu strukturu artıq bildiniz. Keçək o birisi cümlələrə. Digər cümlələrdə the flight, isimdir. Yes? Was delayed because of the snowstorm. Delay bir mənası gecikməkdir, bir mənası isə gecikdirildi, təxirə salındı mənasında. Bir uçuş təxirə salındı qar uçqununa görə, qar uçqunu səbəbiylə. Gördüyünüz kimi, because of-dan əvvəl nə işlətdi? Bu passive voice-dir, yəni məchul növdür. Məchul növ feildir, because of, sonra isim gəlir. Və yaxud da she made a mistake because of inexperience. O səhv etdi. Etdi, düzdür, hərəkətdir. O səhv etdi səriştəsizliyinə görə. Amma bayaqki cümləmizdə səhv səriştəsizliyə görə olduydu. Səhv səriştəsizliyə görə idi. Burada isə o səhv etdi səriştəsizliyə görə. Və yaxud da başqa bir misallar göstərim. Deyə bilərik ki, the accident happened. Happened verdim. Görürsünüz, burada demək because of olmalıdır. Because of a distracted driver. Hadisə, yəni yol hadisəsi əlbəttə ki, baş verdi. Fikri dağınıq, fikri yayılan sürücüyə görə. Amma mən onu due to-nə vermək istəsəm, deyəcəm ki, the accident was due to a distracted driver. Hadisə, fikri yayınıq sürücüdən ötürü oldu. Sürücüydü, yəni o mənada səbəb. İndi isə gəlin due to-nun digər işləmə qaydalarına baxaq. Gəlin indi isə baxaq due to-nun başqa işlənmə üsullarına. Birincisi due to the fact that. Bu fakta görə ki, belə tərcümə olunur. Amma bir dənə diqqət yetirək ki, əgər due to the fact that-i biz cümlənin əvvəlində işlədiriksə, birinci cümlədən sonra bu, yəni mürəkkəb cümlə sayılır da, mürəkkəb cümlə. İki dənə xəbərimiz, iki dənə mübtədamız varsa, bu mürəkkəb cümlədir. Belə mürəkkəb cümlələrdə cümlənin başında işlədərkən biz birincisindən sonra virgül, sonra isə ikinci cümləni, ikinci sadə cümləni işlədəcəyik. Amma çalışın, baxın bu strukturdur, düzdür, istifadə olunur, çox görə bilərsiniz yazılarda, daha çox formallarda, yəni
writinglərdə filan. Lakin çalışın bundan yayınası çox istifadə etməkdən. Çünki niyə? Gördüyünüz kimi bizdə writing task 2-də esseyləri yazmaqda söz sayı çox vacibdir. Yəni ən azı 250 söz yazmaq lazımdır. Və əgər siz bunu çox istifadə etsəz və yaxud da yəni çox dediyim bir iki dəfə istifadə etsəz, artıq yoxlayan insan başa düşəcək ki, siz söz sayı artırmaq üçün istifadə edirsiniz. Biri var, baxın 1 2 3 4 5 sözdür. Bir də var ki, 10 dənə sözünüz artıq sizin bir struktura görə getsin. Yəni bir dənə görə sözün deməyə 10 dənə söz işlətmək artıq overuse etmək deməkdir bu. Ona görə çalışan yayının bir dəfə istifadə elədinizsə, bəsdir, kifayətdir. Amma əgər biz cümlənin ortasında işlətdiksə, məsəl üçün, baxın deyir ki, hava soyuq olduğuna görə, havanın soyuq olma faktına görə biz evdə qaldıq. Eyni, cümlənin tərcüməsi eynidir. Sadəcə olaraq fərq odur ki, biz due to the fact that ortada işlətdik və heç bir virgül yoxdur. Sadəcə due to iki sadə cümlənin arasına girir və mürəkkəb cümlə yaradır. We stayed home due to the fact that the weather was cold. İkinci strukturumuz və çox bəyənilən, çox akademik sayılan, çox qəşəng struktur due to fail üstəgəl ing-dir. Due-dən sonra hər hansı bir istədiyiniz fail istifadə edirsiniz və sonra isə onu gerund şəklinə salırsınız, yəni ing qoyursunuz. Due to being smart, ağıllı olduğuna görə everyone loves her, hamı onu sevir. Gördünüz burada to be feilini aming, easing, aring deyə bilmədiyimizə görə biz həmişə to be feilini gerund şəklinə, being-in üstünə əlavə edirik, gerund şəklinə salırıq. Due to having a new computer, yeni kompüteri olduğuna görə she was happy, o xoşbəxt idi. Hər hansı bir fiili. Məsəl üçün deyirəm ki, due to buying a new phone, she was lucky. Təzə telefon aldığına görə o çox bəxtəvər idi, şanslı idi. Və yaxud da due to studying well, yaxşı oxuduğuna görə she got a high score from the teacher. Müəllimədən yuxarı bal aldı. Və yaxud da due to being lazy, tənbəl olduğuna görə she achieves nothing. O heç nə əldə etmir. Yəni, hər hansı bir feili, due to writing her lessons, due to reading, due to studying, due to playing with children, she couldn't learn anything. Uşaqlarla oynadığına görə, all day long. Bütün gün uşaqlarla oynadığına görə heç nə öyrənə bilmədi.